Uşaqlarda qəbizlik cərrahi müdaxilə oluna bilərmi? Uşaqlarda qəbizlik varsa. Qəbizliyi yaradan səbəblərdən ən birinci hiş-burun xəstəliyidir. Bu uşaqlarda hansı ki, hər zaman bu haqqda danışırıq. Anadan gəlmə bağırsaqda sinir zonadır. Yəni bağırsaq daralır və buraxa bilmir nəcisi. Bu hallarda mütləq cərrahi müdaxilə olmalıdır. Nə qədər erkən dövrdə cərrahi əməliyyat olunarsa, o qədər bunun nəticələri daha yaxşıdır və hər zaman diqqətli olmaq lazımdır. Bir, anal sfinkter zədələnməsinin əməliyyat zamanı. İkinci, hansı ki, darlıq, sinirsiz zona tam çıxarılmalıdır ki, təkrar yaranmaz. Amma digər bir hallarda qəbizliyi, hansı ki, funksiyonal, qida pozğunluğu qəbizliyi, bəzən də bağırsaq uzunluğa və eninə genişlənmiş, daha uzun olduğu hallarda, bu hallarda ancaq konservativ müalicə və qidalanma, düzgün qidalanma nəticəsində düzəlir. Yəni, bunlar funksiyonal qəbizlik sayılır ki, bunlara heç bir cərrahi müdaxilə tövsiyə etmir. Valideynlər diqqətli olsunlar. Hər qəbiz olan uşaq cərrahi müdaxilə göstəriş deyil ki, göstəriş olan xəstəliklər yalnız hiş-burun xəstəliyidir, bəzən isə anal atrezilər, yəni anus dəliyinin öz yerində olmamasıdır. Təşəkkürlər.